Salam, her vaxtınız xeyir. Bugün DİM 4-cü sınaq imtahanını təşkil etdi və mən 3-cü, 4-cü qruplarda sualları əldə etdim. Birinci onlardan başlayıram. Birinci sual, vurğuları ayırın, toplumumuzda var. X üzeri n plus 2'ni x üzeri n vur x üzeri 2 kimi yazdığında x üzeri n ortak vuruq kimi mötərizə xaricinə çıxır ve kvadratlar fərqi şeklinde vurğulara ayrılır. Əla. İkinci sual da toplumumuzda funksiyalar bəhsində vardır. Fx verilib, f2 tələb olunur. Təbii ki, x'in yerine 2 yazmaq lazımdır. Belə. Ve cevap 7'de 3. Üçüncü sual da toplumumuzda var, naturaldandır. 4 ile karşılıklı sade olan ədədlər hansıdır? Orada D variantı doğrudur. 3, 5, 7, 9 yazılmış ədədlər. Təbii ki, 4 ile ortak böləni yoxdur. Dördüncü sual da var toplumumuzda. Trigonometrik tənlikdir. Ve müsbət bir saatlayır, mənfi bir. Tangens x bərabərdir, mənfi 1 böl kök 3. X bərabərdir, arktangens mənfi 1 böl kök 3, üstəgəl pika qaydalara görə. Ve arktangens mənfi 1 böl kök 3, mənfi pi böl 6'dır. Əla. Beşinci sual, rasional kəsrlərdən. Bu toplumumuzda da var, qəbulda da var. Sadeleştirin. X ortak vuruq kimi mötərizə xaricinə çıxarılır. Ve ikinci tarafta X ortak məxrəc ve bu şekilde X plus birler ixtisar. Sonuçta X kvadrat. Bu da çok rahat. Altıncı sual konus. Konusu seçtim. Çok rahat. Həcm 27 pi kimi verilmiştir. Radius 3 hündürlük tələb olunur. Konusun həcm düsturu bildiğimiz kimi 3'te 1 pi r kvadrat h'dır. Bu düsturda 27 pi beraberdir 3'te 1 pi vur. 3'ün kvadratı vur h yazıp da hündürlüğü rahat tapmak olur. Alınır h beraberdir 9. Belə. 7-ci sual kimi mən göstərirəm. Baxın, nə sadə tənlikdə bir dəyişənlik xətti tənlik. Tənliyi həll edin. Məchullar bir yana, məlumlar digər yana. Qəbulumuz da belə gəlsə, inşallah gözəl olar. 6. 8-ci sual da tam cəbri ifadələrdən. Əla. Olur 5a minus, mötərizələr açıldığında minus 2a plus 4, eləmi? Bu şekilde cevaptır. 2a minus 4. Bu da əla. 9-cu sual törəmə gəlib. 4 bal olarak gözəldir. Yo, gözəldir. F' pi bölü 3 tələb olunur. Törəmə biz bilirik. 3 olduğu kimi kalır. Buna bir a kimi baxsaq. Sinus a'nın törəməsi kosinus a vur a'dır. Yəni 3'ün törəməsi. Ve x'in yerine pi bölü 3 koyduğumuzda kosinus pi 9 vur mənfi 1, mənfi 9 alınır. Törəmə de əla gəlib. 10-cu sual həndəsənin əsas anlayışlarından R toplumumuzda AB. Deyilir ki, MB parçası AM parçasından 7 dəfə böyükdür. Yəni AMX, BM7X, AB parçası 48 santimetr verilib, MB'ni tələb edir. 7x üstə x bərabərdir 48, 8x bərabərdir 48, x bərabərdir 6, cavab 6. Hələlik uşaqlar, görüşərik. Gözləyin məni.